Müxtəlif boykot cəhdləri, qarayaxma kampaniyaları, böhtan dolu fikirlər. Azərbaycanın COP29 tədbirinə ev sahibliyi məlum olandan sonra bəzi qərb dövlətlərində sistemli şəkildə anti-Azərbaycan kampaniyalarına start verildi. Bəs nəticə nə oldu? COP29-un ikinci günündə yaşananlar 80-ə qədər prezident və başnazirin yüksək səviyyəli qonaqların iştirakı buna ən yaxşı cavabdır. COP29-un ikinci günündə nələr yaşandı? Ətrafda əməkdaşımız Pərvin Muradzadə məlumat verəcək. COP29 konferansının artıq ikinci günündə bugünü əlamətdar edən ən mühüm hadisə isə COP29 konferansı çərçivəsində dünya liderlərinin iqlim fəaliyyəti sammitinin keçirilməsidir. İqlim dəyişikliyi sayəsində dünyanın ən önəmli tədbiri olan tərəflər konferansının 29-cu sessiyası. COP29 kimi geniş miqyaslı tədbirə ev sahibliyi etmək olduqca böyük uğurdu. Məhz bu tədbir dövlətlərə dünyanı ciddi təhdid altında saxlayan iqlim dəyişikliyi, karbon emissiyalarının azaldılması kimi məsələlərlə bağlı təcrübə mübadiləsi aparmaq və ortaq nəticələrə gəlmək üçün geniş imkanlar verir. COP29 presidency has done an extremely excellent and COP29 prezidenti dünyaya ev sahibliyi etməyə hazırlaşmaq üçün son dərəcə əla, əzəmətli iş görüb. COP29-un gündəliyi artıq uyğunlaşdırılıb. Bu, danışıqların daha rəvan getməsi üçün önəmlidir. Maliyyə COP29-un başlıca məsələsidir. Bununla yanaşı bizim bir sıra ambisiyalarımız var. BMT-nin baş katibi çox aydın mesajlar verdi ki, iqlim ambisiyaları bir seçim deyil. Bu artıq bizim məcburiyyətimizdir. Və bunu bilməliyik ki, iqlim layihəsi xeyriyə deyil. Bu, gələcəyə yatırılan investisiyadır. COP29 konferans sərəfəsində xüsusilə də konferansa sayılı günlər qala bəzi Avropa təşkilatları tərəfindən ölkəmizə qarşı sistemli təbliğat kampaniyası, qarayaxma kampaniyası aparılsa da, bugün təşkilatçılığın yüksək səviyyədə olması, bir çox ölkələrin dövlət və hökumət başçılarının COP29 tədbirində iştirakı əslində Qərbin qarayaxma kampaniyasının fiyaskoya uğradığını göstərdi. Bəzi qərb dairələrinin bu addımları əslində elə uğursuzluğa məhkum idi. Çünki iqlim dəyişiklikləri bütün dövlətlərin məsələsidir və bu problemin həlli üçün birgə səylər göstərib tədbirlər həyata keçirmək lazımdır. Mənim ölkəm olan Liberiya bir çox ərəb ölkəsi kimi iqlim dəyişikliyi ilə bağlı çağırışlarla üz-üzədir. Bizim dənizimiz təhlükə altındadır. Onun səviyyəsi gündən-günə artır. Şəhərlərimiz təhlükə ilə üzləşə bilər. Belə problemlərdən əziyyət çəkən təkcə Liberiya deyil, bütün Qərbi Afrikadır. Bəs biz bununla nə edə bilərik? Biz hökumət və qeyri-hökumət təşkilatlarının rolunu artırmalıyıq. Bu isə milyardlarla dollar məbləğində vəsait tələb edir. Bizim yenilənə bilər enerjiyə smart keçidə ehtiyacımız var. Bəli, aydın məsələdir ki, bizim qarşımızda maliyyə kimi sədd var. Biz bura Afrika üçün toplaşmışıq. Onu da qeyd edək ki, COP29-un tədbirlər məkanında 21.500 nəfərin iştirakı müşahidə olunur. Bu isə COP29-a olan böyük maraq və yüksək təşkilatçılıqdan xəbər verir. COP29-un təşkilatçılığı çox yaxşıdır. Burada asanlıqla hara getmək istədiyimizi tapırıq. Bu işdə könüllülər də bizə yardım edir. Hər il biz COP tədbirlərinə yenidən dönüş edirik. Hədəflərimiz barədə danışırıq. Hədəflərimizə çatmaq günü-gündən çətinləşir. Mən ümid edirəm ki, burada iştirak edən hər kəs bu məqsədlərə nail olmaq istəyi var. Ancaq o zaman biz qlobal istiləşməyə duruş gətirə bilərik. COP tədbirləri Birləşmiş Millətlər Təşkilatının bir hissəsidir. Bəzi ölkələrin burada iştirak etməməsi təəssüf doğurur, amma ümid edirik ki, anlaşılmazlıqlar COP-un divarlarının xaricində qalacaq. Keçən hər dəqiqə, hər saat, hər gün hərəkət etmədikcə əleyhimizə işləyir. Sərhəddə olmayan qlobal istiləşmənin təsirlərini artıq hər gün həyatımızda hiss edirik. COP29 tədbiri isə xüsusilə iqlim siyasəti məsələlərinə ciddi yanaşan və iqlimin qorunmasını inkişafın vacib elementi hesab edən ölkələr üçün mühüm qərarların qəbul edildiyi platformadır. Pərvin Muradzadə, Məleyin Qlablı, Əzəz Zobülkərəliyeva, ATV Xəbər.